Tovuzda 9 aylık uşağın üstüne kaynar su tökülüb. Hadisə rayonun Dönük Qırıqlı kəndində qeyd alınıb. 2021-ci il təvəllüdlü Mehdiyev Adəm Ruhinoğlu 3 dərəcəli ağır yanıq xəsarəti ilə Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Körpəyə lazımi tibbi yardım göstərilib, vəziyyət ağır olduğundan Bakı şəhər 5 saylı xəstəxanasına aparılır. Neftçalada 16 yaşlı məktəbli itkin düşüb. Rayonun Mayak kənd sakini Lətifov yanvarın 19-u saat 18 radələrində evdən çıxıb və bir daha geri qayıtmayıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şirvan Regional Qrupunun baş inspektoru, polis baş leytenantı Nizam Həmidov bildirib ki, Neftçala rayonu 1-ci Mayak kənd sakini Günel Lətifova yanvarın 20-sində rayon polis şöbəsinə müraciət edərək, dünən saat 18:00 radələrində oğlu 2006-cı il təvəllüdlü Lətifovun yaşadıkları evdən çıxması və bir daha geri qayıtmaması barədə məlumat verib. Daxil olan məlumat üzrə axtarış elan olunub. Hazırda itkin düşmə faktı ilə əlaqədar əməliyyat axtarış tədbirləri davam etdirilir.